Lagman Et ve Etme Suları, Layla Mebel, Rekortumlarının sponsorlarıyla Şeşkoş'a devam edir. Fazil doktor. Ha. Bir danış da, yeşil değil mi sana? Ben de kalmışam bir şey, nigaran. Ben sana diyeyim ki, Cevher doktor çok süper çıkıp. İnandırım ki çok güzel çıkıp. Değil mi düştü ahir benim o. Onun bir tarafı gürüyor, bir tarafı ise terpenir denen şimdi. Öyle bir ki sen hekim değil seni. Hadi can, bunu ben ameliyat edemişim de bunun radnoy özünkü değil, narkozdadır. Bu taraf. Tezeli yapıştırılan sveji, onu geri geçer böyle her iki. O işin böyle belirliydi ha. Ya bu bir sübet futbolcu olacak. Bu bera futbolcu olmayacak. Bu kaçmayacak ha. Bu bir şey lazım. Bu salta vuracağım en içine salta. Hadi bu çapacak. Buna bak sen fikir ver. 4 tane olarak ki. Ben bir tane şeyi başa düşebilmedim. Ay Cevher doktor. Ney? Bunun başı haradadır ha? Ne bak? Bunun başı da bunun gözü başı. Bu belense kaçanda bu necə görəcək bu? Varatani, gol vuranda ara vuracak. Başı hani be? Can, bunu geçer dinleyersen. Akşı vaktinde dedin de sen 3-4 saatte geleceğe bir abone olacağı gibi. Fazil sen olmasan ben ne kadar ama Fazil. 3-4 saatten sonra gel bak parmağlara. Gel buna iki tane göz koyak. Ha birin bura birin oraya koyak. Birin yanım sana da. Müdafiye, hücum, müdafiye, hücum iki tarafa da kaçıp oynayabilsin de rahat. Ay sağ ol. Müsibet olarak bu. Dört ayaklı futbolcu, bilançe futbolcu yok ya ki. Mümkün olan şey de önce. Ha bu bize de kıymeti var. Bunu rahat 5 milyona satmak olar. Hadi oynaya. Dört ayaklı futbolcu. Hadi oynaya, narahat olma. Söv, demem bir iki tane göz. Ben bir tane maslahat vereyim. Gel biz özümüzü zayıf vurayım, belki bir tane... 200-300 binde biz ortada hayır tuttuk. Ha? Sen bilirsin. Sen bir tane bizi selfie çek, koy Instagram'a. Ah! İstrelayan. İstramagana. İstramagana. Ben ona daha uçum. Çek gelin. Leyla, ben o ayaklar da düştüm Leyla. Ben burada böyle bir büyük problem görmüyorum. Can Fazil, ben ümumiyyətcə orada heç də görmürəm. Burada yaxın gəlsin, baxın qalın. Yaxından baxın. Bu dedən başı top kimidir. Qoy topa at geçsin, heç olan deyil. Mən nə deyirəm, mən insana baxan kimi bilərəm. Biz elə belə həkimlər deyib, biz profesional həkimlərik. Təbii. Cəfər doktor, bizdən harada bitərib, şeydə, Taylandda. Taybatda. Taybatda oxuyub, orta məktəbi. Elə belə həkimdir o. Sən heç nə üçün narahat olmam. Hər şey dəf kimidir, qütü kimidir. Mən garanti verirəm. Mən. Cəfər doktorun verdiyi garanti var. Heç almanlar öz maşinlərinə heç o garantini verir. Almanlar nə qədər garanti verir? 150 min kilometr garanti verirlər. Amma Cəfər doktor öz pasientinə 400 min kilometr şey verir, garanti verir. Gəzmə, gelmə, dayanmadan. Sən quş kimi. Onun içində heç darıxma. Sən rahat şəkildə kreditini ver. Hala onun bir sürekli bir 10 ildən çoxdur. Heç nəsin narahat olma. 10 il garanti verir. Ha, ipotek qaydı da verir ona. Adar rahat bir dinə. Bravo, oynaya. Çox nə istəyir, iki göz doktor. Sevindiniz məni, çox sağ olun. Sən də sağ ol, sən də sağ ol. Yaxşı, sən də ya. Gedək, dəyərli müştəri, gedək, mən sizə kreditləri verim, imzalayasınlar. Bu bank işçiləri də lak belə xıddaya yığıblar hep yiyək. Ha, neynəsin, indiki zamanada görmürsən, cəmatın içi içalatı qalıb be ya. Onun içində yoxlatırdı da, gəlir nə qədər gedər. İçalat demişkən o... Qaşaq içalat çıxırdı da ya. Yox, hədə sən də ki, ölürsən yemək. Gəyin deyirəm, içalatın qoşub düzəltmişik, gözlüyü çıxıb... Ha. O, gedək gətirək onu. Mara bak, gedək onu gətirək. Amma fizyodakı içalat çıxırtması gedər ya. Yaşlı o sonra akşam yeməkdən gedər. Çox şükür, axı girəyim istəyən bir mebeli tapdım da. Orada deyib bu satıcı, gəlsin ünvanı götürsün, göndərsin də dayı evimə də. Deyin, çəkildir. Bağışlayın, istəyirəm xanım, sənsə mebeli də danışırsın. Bu mebeli götürürəm də. Bunu mən indi götürdüm də. Əladır məncədə. Necə götürə bilərsən ki bunu, mən dünənləri behini vermişəm.
Əzim, siz dünən beh verib almışsınız. Mən də bugün nəqd pul verdim, götürdüm də. Ay bacı, necə ala bilərsən? Dünən behini vermişəm, düyünləri mənim mehbirimi evimə gətirəcəklər. Hanım, nöş işlənirsiniz. Siz dünən pul verib beh vermişsiniz, mən də bugün nəqd göstərdim. Ay bacı, ay xanımlar. Narahat olmayın. Layla mehbir də hər çeşiddən istədiyiniz qədər var. Bir də ki, rahat olun. Bütün yay boyu Layla mehbir də həm nəqd, həm kreditə aldığınız bütün mehbirlərə 40% dək endirimlərimiz var. Mənim onda siz alın. Yox, qurban sizə. Buyurun, incəyərəm siz götürün. Mən bunu pulum vermişəm. Mən bunu götürüb aparmışam. Vermişsən üstümdə adın yazdırmamısan ki, qardaş, mən görmüşəm indi alıram da. Bu interes adamsan, necə nətən alıram? Layla mebel. Gəl bir dənə bunu şeylə. Mən götürürəm bunu. Heç nə qıl var. Layla mebel. Bütün növ mebellərə 2 il müddətində kredit. Bank xərcləri olmadan tək şəxsiyyət vəsiqəsi ilə yerində kreditləşdirmə və üstəlik faizsiz kredit kampaniyası. İstədiyiniz mebeli seçin, 6 ay müddətində faizsiz kreditlə ödəyin. Layla Mebel, məqsədimiz rahatlığınızdır. Yo, yo, xoşdur, bəni, buyurun. Salam, əleyküm. Ay, əleyküm, salam, xoş gəldiniz, buyurun. Yadaş, mənə bir dənə prestij bilən növə. Prestij. Prestij. Zövqlü müştərisiz bu dəqiqə. Çox sağ olun. Hörmətli müştəri, sizə dəniz mənzərəli 120 manatlıq lüks otağınızı təqdim edəcək. Əla, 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 əla. Heç bir problem. Heç bir problem. Amma biraz ucuz olar, biraz ucuz. Biraz ucuz. Az. Pulumuza dəyər veririk. Bu dəqiqə. Hörmətli müştəri, sizə səhər yeməyinə daxil olmaq şərti ilə 80 manata otaq təqdim edirik. Super. Super. Afamət edir? Yox. Balaca bir dənə problem var. Balaca. Lap balaca. Bilirsiniz, mən səhər yeməyi yemirəm. Səhər yeməyi yemirəm. Pəhriz saxlayıram. Şimdi bir dəfə yeyirəm, indi o da yarıma kəndə. Lazımdır. Yemək olmasın. Biraz ucuz. 60 manata standart otağımız var. Ya hə, ya yox da, bazar açmayın burada. Vaxtı yoxdur məsələn. Niyə belə köbut daşınız ki? Siz mənim vaxtımı alırsınız, hörmətli müştəri. Mən neynəmə, mən yatmaq istəyirəm. Yatmaq istəyirsən? Neynəmə, nəmə mən sənin üçün? 15 manatam sən kaloda divanda yatırsın. Qələbə daxırsın. Ay, gel, gel. Yatmaq istəyir. Buyur, çox sağ ol, Allah kələyəm. Mən də çox şey istəyirəm. Lan, nə qəbəş, aç! Ha, alo! Yatdı lan, aç! Yəni, dün get divanda, yatıram. Yatmaq yerdə ora! Dur ayağa! Ay, sən nədən dur ayağa, mümkət gələcəkdir? Başı qalab olma, ayağa dur, ayağa dur! Salam, Mirkim. Ay, əleyküm əssalam. Bizim adımıza otaq buron olunur. Əsədov Malik, xoş eləmə çararı veririz. Malik mənim, sizin bir təqdimata ehtiyacınız var. Siz axı bizim daimi, hürmətli müştərimizsiniz. Sizə qurban olun mən, abim Malik mənim. Çox sağ olun. Açarı zəhmət olmasa verərdiniz də, açarı. Açarı. Malik mənim, hansı otaqda olsun? Həmişəkindən yoxsa biraz da romantik. Sən nə ağzına gələn danışırsan ha ki, açarı deyirəm, ver. Qapının açarında. Düzdüm da, mən bir verim, həm deyirəm hansına olsun, həm şey yoxsa biraz romantik. Bu kişi danışır. Romantik? Həm şəkil, hə? Sevgilim, bir dəqiqə gözlə. Həm şəkil, romantik, hə? Ay, çox gədə. Zentira! O şillə sakin mənə dəqiqə barışım. Hello, həmişəki qəşəng, romantik otaqlarından birini hazırlayıram. Gözləyirəm səni. Malik, Malik mənə. Usta, nə oldu? Dedin, rekord altıda pul da deysəm. Heç nə çıxmadı axı. Ha.
Görmüsən? 20 manatın 3 hissəsini çıxarmışam, 1 hissəsini çıxıram. Aha. Babacım, iş saat yoxdur da, hə? Senin çıxa çıxıyır o. Müdür. 20 manatın 3 dənə hissəsini çıxarmışam, 1 qalır. İcazə ver, onu da rekordum vururum, sonra başlayar işə. Orada? Nə yaxşı? Hə, mən o rekordumların rekordum çoxdan vurmuşam. Bax. Necədir? Sabah getdiniz iş başına. Tərpən. Aha, bir dənə də rekord. Rekord tumları hədiyyələrlə dolu. Hani bak bu, hansı cehennemdədir? Hə? Gələr halda olsun. Haradadır? Gələr. Hani bu? Yoxdur yenə, gördün? Gələr halda olsun. 10 gündür bizi bu meşədən çıxarda bilmir bu adam. Ay. Ha bak, bekleyem. Sənə də gibi baş var. Orçu boy var. Bir dənə heyvan vurmadım bu meşədə ki. Heç olsa yiyək. Canımıza can gəlsin. Müdür. Damarımıza qan gəlsin. Müdür, mən heyvan vura bilmərəm. Cəhənnəmə vur. Vurma. Ay müəllim. Gündür. Ay müəllimlər. De. Oh. Oh. Buna bax ya. Öldüm anam. Bayaqdan meşəni iki quruq gəzmişəm sizin. İki dəfə yola çıxıb qayıtmışam ki. Az qala maşın vurmuş məni. Görsən. Nə? Yola? Yola? Nə yola la? Nə maşın? Maşın? Baba, demişim üstümə qışqırmayın da. Demişim bak bir şey məndən elə sorusun ki, həyəcanlanmayayım da. Bak həyəcanlandım, mənim yadımdan çıxır da. Şey eləmirəm, yadıma salam birəm. Bütünü yadıma çıxıram. Sen elə. Çatarsın ki yola. Sen heyvan vura bilərsən bunu. Hə? Mən heyvan vura bilmirəm. Vura bilməzsin. Yaxşı. Birdən lazım olsa adam vurarsan, adam. Adam? Bəli. Hasan? Siz deyəndən sonra mən kiməm ki? Oğulsan. Onda vur bu eşşəyi. Müdür. Vur. Mən dedim axı sən, mən heyvan vura bilmərəm. Ağzınızda eşşək deyirsiniz. Mən bunu necə vurayım? Belə. Onda vur bu bələdçini. Bələdçini vur. Vur. Müdür, bu bələdçini əlazım ala. Yıxaram yerə ətin didərəm. Amma adamdır. Başım yenə heyvandır. Belə də heyvandır, belə də heyvandır. Vurmursan. İkiniz də mən dolamsınız. Eyv yox, heç eyv yox. Heç eyv yox. İşte biz düşdük. Kıçam kırıldı. Aman babam, bu meşələrin yiyəsi olub. Bu meşənin ilk bələdçisi mənim babam olub. İndi olmaz. Biz də bilirsiniz necədir, biz də irsən keçir də bu hamısı. Dədədən babaya, babadan oğula. Mənim babam bir gün bu meşədə itdi. Sonra sənətini atam davam etdirdi. Oldu bələdçi. Girdi bu meşəyə mənim babamı axtarmağa. Atam da itdi bu meşədə. Ondan sonra bu işi mən davam etdirdim. Girdim bu meşəyə öz atamı axtarmağa. Atamı axtarırdım, sizi tapdım. Ata söhbəti öldü. Yəqin ki, mənim də oğlum. Var heç olmasa. Heç var. Oğlum var. Uşaq dediniz. Ailəm yadıma düşdü. İndi oturmuşdum evimdə. Arvadım da qəşək bir toyuğu gətirib qoymuşdu mənim qabağıma. Toyuq? Bəs siz, qardaş, vegetarian deyildiniz? Hələ deyən də. Mən də ağlaya-ağlaya o toyuğu didişdirib yiyirdim indi. Kəfdən danışırsınız. Gül kimi oturmuşdum indi kreslonda. Ofisimdə, internet qabağımda.
çayın böyrümdə. Danışırdım ya özüm üçün çatda. Çıqqa çıq, çıqqa çıq, çıqqa çıq, çıqqa çıq. Hamısı bir şey be be, şey be be. Bunun ucbatından. Ya kardeş, ben neyim? Ben neyim sizin için? Ben de istedim ki, bak bu dakika evde olaydım. Özümə təzə bir dənə qrup düzəldəydim. Gətirib bu meşədə qəşəng onları azdıraydım. Bezdim ha eyni sifətlərdən. Ha sən nə tər adamsan ha? Ha nə qədərsən bu cəmaatı azdırasan bu meşədə? Ha bəlkə bir aləm dağılır. Bəlkə bir dünya dağılır. Bizim dünyadan xəbərimiz yoxdur, sən xəbərin. Bəlkə nə vaxt çıxardasan bizi bu cəhənnəmdən? Dünyadan xəbəri yoxdur? Yoxdur. Bu dəqiqə. Mən bir dənə yerdən işlənmiş bateriya tapmışdım. Qoymuşam radiomu içine. Bilmem. Dünyadan haber koy. Bir neçə gün bundan qabağı itkin düşen Güdaz Rahimov'un dostları danışdı. Güdaz müəllimin, mən bildiyimə görə bir 80 minə yaxın borcu var. Ona görə meşədə gizlənir. Bizə bir şey deyənmir. Azıqı, yani belə bir yandan... Onu nasılsın? Bu səsini gələni danışır. Müsahibə de verim sən? Yox, bax bir dəqiqə deyim. Bir dəqiqə. Deyən tələsməyin. Mən lunatikam, qardaş. Mən özümdən xəbərim olmur. Mən çıxıram küçəyə, birdən belə gedib çatıram evimə, yiyirəm, içirəm, səhər hansı aylanda bilirəm ki, mən poxam, yəni mən lunatikam, mən gedirəm, gəlirəm. Hala başa düşdüm. Sənin səsin deyil. Mən lunatik kimi çölə çıxam da, elə bil ki, burada şey olur da, bu yolda qaza olmuş deyək. Xəzər TV orada çəkiliş edirdi. Məndən müsahibə aldılar ki, sən burada nə edirsən? Dedim, meşədə iki nəfər azıb, ona o axtarım. Dedilər ki, ölüb ya qalıb. Dedim ki, hələ ölməyib. Ölməyib ki? Öləndə dedim, sizə xəbər eləyəcəm. Elə? Hə, laf yaxşı, laf yaxşı. Dedim, mən kömək elə. Amma mən lunatikam da, bilirsən, mən onu bilə-bilə eləmərəm ki. Heç, narahat olma, narahat olma. Mən burada bu dəqiqə bir dənə meşə qəzası yaradım. Silahla, silahsız adamı üstlə. Ala, sən mənim silahım. Yən bir dəqiqə, ala, ala. Allah öldü bana. Patamın arasına vurma. Xəzər kanalını qoş köşa Bizlə birgə olan vaxt çıxmaz boşa Hər altıncı gün efirdə yeni tamaşa Bir gələr xoşa, çünki bu şeş qoşa Xəzər kanalını qoş köşa Bizlə birgə olan vaxt çıxmaz boşa Hər altıncı gün efirdə yeni tamaşa Bir gələr xoşa, çünki bu şeş qoşa Şeş qoşa, çıxmaz boşa Xəzər kanalını qoş, gəl tez coşa Şeş qoşa, çıxmaz boşa Xəzər kanalını qoş, gəl tez coşa 1-2, 1-2, efirdədir nəxt pul Xəzər tele kanalında nömrə bir şov bu Ələncəyə aç gözlərini, bax doy Bizə baxır əhmədli, yasamal, vasmoy Zarafatlı, xoş, təbəssümlə vaxt dolu İstəsə Ronaldo kimi oynayaq futbolu Yumur ilə tamaşaçıya vuruq bu qolu Şit zarafatında axırı bilirsən nə olur Bizi birləşdirən mavi ekran Gəncəlirik bu car çəkibə nabran Hər əftənin axırı düşər sənə də qoşa Sən də gəl qoşul, gülək bir başa Geç koşa, çıkmaz boşa Xəzər kanalını boş gel tez koşa Flagman ət və ət məhsulları Layla Mebel Rekord tumları Şeş koşanı təqdim etdi